Başladık. Türkiye. Türkiye, qəşəng. İran. Xeyr. Almanya. Almanya, bəli. İran. İran, bəli. Niderlandiya. Xeyr. Fransa. Avropa ölkəsidir. Yox, Fransa deyil. Sayın, sayın. İtalya. Bəli, İtalya. Avstraliya. Xeyr, xeyr. Niderlandiya. Kanada. Bəli, Kanada. Fransa. Xeyr. Rusya. Xeyr. Rusya yox. Bir ölkələri sayın. Almanya, Fransa, İtalya, Rusya. Xeyr. Macaristan. Yaxınlaşırsam, Macaristan deyil. Türkmenistan. Xeyr. Avropa ölkələri. Avropa. Hollandiya. Bəli. Afrika ölkəsi. Afrika. Bu. Aha. Ölkələri sayın Afrikadan. Hansı düz çıxdı, çıxdı. Misir. Xeyr. Misir, başqa. Başqa tanımırsınız Afrikadan ölkə? Xeyr. Suriya. Xeyr. Fələstin. Xeyr. Son 4 bayraqdır deyim, biraz qalıb. Fələstin. Bunu saxlayaq istəyirsiniz gələk. Ha, saxlayaq bunu. Aha, bu. Çin. Xeyr. Koreya. Xeyr. Koreya. Kömək edirik, F-la başlayır. Finlandiya. Xeyr. Hayda. Təəssüf əmi, təəssüflər olsun. Əslamaz. Tapa bilməliyik.